son benden küsüp incidi. Yat gibi ayrılayım, aşk edip özüme gelebilir. Ele bil ellerim yok olur. Ele bil ellerim yok olur. Benim gözümün yaşını silebilirim. Demek hele. Nazlı, bunu da eledin sen bana. Yo, birinci inanabilmiyorum ama. Yo, ne deyip yani, harda danışır yani. Uşaklar Nazlı'la, musikde olanlarla ben danışır ki, ağa, ne bileyim, ağa böyle eləyir, ağa elə eləyir, ağa ilə dostum bura, ne bileyim, danışır. Demek o benden dostum bura. Düz demir abi. Düz dersin. Ben de onunla dostum bura. Bir gün sonra. Salam yaxşıyam sən necə sən? Vəziyyət nədir? Şey, yaxşıdır. Nəyəsiz, nə var, nə yox? Belə də. Bir dəqiqə. Telefon zəncə, bu nədir? Alo? Bəbədmən. Nə? Hə, yaxşı canım. Hə, asambula gözləyirlər. Mən gedirəm. Yəni, görüşərik. Sağ ol. Sağ ol, sağ ol. Sağ ol, necəsiz, necə görüşdür? Nazan ölüm məni aldadır. Ondan küsmüşəm, danışmayacağım. Ola bilməz axı. Yox, ola bilməz. Yəni 100% bilirsiniz. Mən bilirəm. Heç gözləməzsin mən. Niyə, yəni səbəbin bilmişsiniz? Yox, səbəbin bil, mənə aldadır. Nə bilməz, onun dostları deyiləm. Ebi yox, həsmən də olmaq.
da ne bilmeye. Şey, aslan da ne bilecektim. Bir gördüm ki neyse. Ya aslan burada şey oldu lan. Uşakların hamısını yığa bilmedik. Yani asıl sesini yığa bildi. Ama o da olmadı. Ha, yok. Onda oldu. Sənin haqqında orada burada danışam. Əsas sən mənim haqqımda orada burada danışsan. Sözümə diqqət elə. Yox. Hər halda eşitdiklərim yalan deyil. Niyə danışsan görə? Mənim də eşitdiklərim hər halda yalan deyil. Gəl mənim haqqımda orada burada danışırsan. Niyə danışsan ki? Nə eləmişəm sənə? Mən sənə nə eləmişəm, Nazə? Mən sənə nə eləmişəm? Sənə bu məlumatları kim verib? Ha, sağ ol. Onu mən niyə düşünmədim? Mənə bu məlumatları Aminlə Ruslan verib. Sənə kim verib? Doğrudan deyir, sən Aminlə Ruslan. Ha, doğrudan deyirəm. Mən də onlar elə deyirəm. Hamısı onlar danışdılar. Aa, onda onlar bizim aramızı vurmaq istəyirlər. Qoy gəlsinlər. Deyirəm axı, sənə də şey edəm. Qoy gəlsinlər, mən də. Qoy gəlsinlər, mən onlara göstərəcəm günlərini. Salam, necəsiniz? Gəlin bura. Siz nə işlər sevirsiniz? Qalar eşitdən gözləməzdik. Bu nə işdir ki? Yox, biz anlamırıq ki, nə işdir? Nə vaxtdan görmək ki? Bizim aramızı vurmaq istədik. Dostların arasını niyə vurursunuz? Sizin ananızı vurmaq istəmir ki, bu olan şeydir. Nə olan şeydir? Bəs onda nəyə görə ağayı da demişsiniz? Hamısı yalan söhbətdir. Ağaya deyini söz demişsiniz mənə də. Hamısı da yalan söhbətlərdir. Niyə demişsiniz? Aa, niyə hel eləmişsiniz? Elə şey yox. Ya, siz özünüzdən yalanlar deyirsiniz. Məncə bu oyunu var dediniz. Özümüzə dediniz, ala. Nə yalan darsan, bu oyunu da almırsan. Sizin kimi adamlar olmaz olsun. Gözləməzdim sizdən belə şey. Yox, biz də sizdən gözləməzdik ki, biz ruhumuzda şərantırız. Eyni. Biz sizə şərantırız. Birinci bölüm belə bitdi. İkinci bölümdə nələr olacaq? Bunu ikinci bölümdə görəcəyik.